Zaqatalar rayon Mədəniyyət və Turizm Şöbəsinin müdiri Zümrüd Akişiyeva. Bugün Azərbaycan dünyanın ən inkişaf edən, dinamik inkişaf edən dövlətlərindən biridir. Və Azərbaycanda bütün sahələrdə olduğu kimi mədəniyyət sahəsində də çox böyük uğurlar, nailiyyətlər əldə edilir. Dünyanın hər yerində mədəniyyətimiz sevilir, təbliğ olunur və tanınır. Bugün Azərbaycan mədəniyyətinin, Azərbaycan dövlətinin bu cür inkişaf etməsinin səbəbini şübhəsiz ki, Azərbaycan vətəndaşları bilir ki, dövlətimizi yenidən quran, müstəqilliyimizi bizə qazandıran ulu öndərimiz Heydər Əliyev olmuşdur. Onun siyasətinin uğurlu davamının nəticəsidir ki, bugün qeyd olunduğu kimi Azərbaycan dünyanın ən dinamik inkişaf edən dövlətlərindən biridir. Və ulu öndərimiz deyirdi ki, xalq bir çox xüsusiyyətləri ilə seçilir, sevilir, tanınır. Dünya xalqları içərisində fərqlənir. Bu xüsusiyyətlərdən ən birincisi mədəniyyətdir. Və Azərbaycan xalqı xoşbəxtdir ki, Azərbaycan dövlətinin vətəndaşlarıdır. Və bugün mədəniyyətimizin inkişafına möhtərəm Prezidentimiz İlham Əliyev böyük dəstək göstərir. Və eyni zamanda İSESCO-nun və UNESCO-nun xoşməramlı səfiri, millət vəkili, birinci xanımımız Mehriban xanım Əliyevanın mədəniyyətimizin, təhsilin, səhiyyənin inkişafı sahəsində apardığı işlər, islahatlar, həyata keçirdiyi tədbirlər hər bir Azərbaycan vətəndaşı üçün örnəkdir. Məhz bunun nəticəsidir ki, bugün Azərbaycan bir çox beynəlxalq səviyyəli tədbirlərə ev sahibliyi edir. Yüksək səviyyədə xarici qonaqları qarşılayır və bu tədbirlərdə gələn xarici vətəndaşlar Azərbaycanda gedən inkişafı görür, qürur duyur və eyni zamanda bütün dünyada məhz Azərbaycanın uğurlu inkişafından söhbət açılır. Belə nailiyyətlərlə sevinən Zaqatalalılar da mədəniyyətin inkişafına xüsusi dəstək göstərirlər. Rayon İcra Hakimiyyətinin başçısı Cənab Mübariz Əhmədzadənin xüsusi təşəbbüsü ilə, onun dəstəyi ilə Zaqatala rayonunda mədəniyyətin inkişafına qayğı göstərilir. Birinci növbədə Mədəniyyət Turizm Şöbəsinin əsaslı təmir olunmuş yeni binaya köçürülməsi məhz mədəniyyətə göstərilən böyük diqqət və qayğının nəticəsidir. Və eyni zamanda 2013-cü il Azərbaycanda müstəqillik illərində ən uğurlu illərdən biri olub. Zaqatala rayonu üçün də çox uğurlu illərdən biri olan 2013-cü il həm də folklor paytaxtı ili kimi qeyd olunmuşdur və bu il çərçivəsində Zaqatala rayonunda bir çox deməli, respublika səviyyəli tədbirlər həyata keçirilmişdir. Məhz bugün tariximizə, milli mənəvi dəyərlərimizə böyük diqqət, qayğı göstərilən Zaqatala rayonunda da tarixiliyin bərpasına, tarixi abidələrimizin qorunmasına böyük qayğı diqqət göstərilir. Dədə Qorqud meydanı adlanan tarixi bir ərazi olan Heydər Əliyev prospekti tamamilə əsaslı təmir olunub, yeni bir formada ictimaiyyətə təqdim olunması bugün Zaqatalada qürur verici mədəniyyət hadisələrindən biridir. Qeyd olunduğu kimi 2013-cü il folklor paytaxtı ili kimi yadda qaldı. Bu il çərçivəsində Zaqatalanın mədəniyyət işçiləri Azərbaycan mədəniyyətini Belarusiyada, Babrusk şəhərində Dostluq Çələngi Festivalında yüksək şəkildə təbliğ etməyə nail oldular. Eyni zamanda Masallıda keçirilən ikinci folklor festivalında, beynəlxalq səviyyəli tədbirdə 10 dövlətlə yanaşı Zaqatala rayonunun da Vudulki folklor qrupu iştirak edib öz çıxışları ilə ictimaiyyətin yaddaşında qalıb və eyni zamanda rayonda keçirilən tədbirlər, deməli, xalq sənəti, el çələngi, Ümumrespublika Xalq Yaradıcılığı Bayramı, eyni zamanda Avropa İrs Günləri zona tədbiri və deməli, gənclərin folklor festivalı kimi yüksək səviyyəli tədbirlərdə
Respublikanın müvafik organlarından, Medeniyet Turizm Nazirliğinden, Gençler İdman Nazirliğinden, Musiki Akademiyasından tanınmış incesanat nümayəndələri, ictimaiyyət nümayəndələri və dövlət rəsmiləri iştirak etməklə yanaşı qonşu rayonların Balakən, Şəki, Qax, Oğuz, Qəbələ rayonlarının da folklor qrupları fəal iştirak ediblər. Və keçirilən tədbirlərdə Zaqatala rayonunun mədəniyyət evlərinin nəzdində yaradılmış folklor qrupları, xalq kollektivləri fəal iştirak edib, rayonun çox millətli nümayəndələrinin ortaq mədəniyyətini birləşdirən gözəl nümunələrini Azərbaycan ictimaiyyətinə təqdim ediblər. Bu il Zaqatala rayonu üçün 2013-cü il çox uğurlu illərdən biri olub. 2014-cü ildə daha uğurlu olması üçün qarşıda bir çox məsələlər dayanıb. Geniş iş planları tərtib olunub, Mədəniyyət Turizm Nazirliyinə müvafiq tədbirlərin həyata keçirilməsi ilə əlaqədar müraciət olunub. Bu il Zaqatalada deməli, ilk dəfə olaraq folklor festivalının keçirilməsi planlaşdırılıb və eyni zamanda Azərbaycanda keçirilən beynəlxalq tədbirlərdə Zaqatala rayonu uğurla iştirak edir. Və bugün qeyd etmək istəyərdik ki, aprelin 3-ü 5-də artıq 13-cü dəfə Azərbaycanda keçirilən Ümumdünya Turizm və Səyahətlər sərgisinə yenicə qayıtmışıq. Orada Zaqatala rayonu həm folklor nümunələri ilə, həm atellərin reklam materialları ilə və eyni zamanda milli mətbəx nümunələri ilə rayonun sənətkarlarının əl işləri ilə təmsil olunurdu. Xüsusilə Əskər müəllimin, xanım müəllimənin, Fəridə xanımın deməli Əntiqə xanımın həm taxta üzərində, həm deməli tikmə sənətləri, həm də digər əl işləri, sənətkarlıq nümunələri sərgi iştirakçıları tərəfindən yüksək qiymətləndirilir, böyük maraqla izlənilirdi. Və bu da onu qeyd etməyə bizə imkan verir ki, Zaqatala rayonunun mədəniyyət nümunələrinin inkişafı üçün bəzi potensial vardır. Həm bu rayon öz turizm imkanları ilə də Azərbaycanın ən dilbər göşələrindən biridir. Burada turizmin daha da inkişaf etdirilməsi ilə bağlı layihələr işlənilib, hazırlanır və belə götürdükdə Zaqatalada mədəniyyət müəssisələri, klublar, deməli 108 tarixi abidə vardır ki, dövlət tərəfindən qorunur, mühafizə olunur. Bu tarixi abidələrin qorunması, deməli təmir olunması istiqamətində işlər aparılır, əlaqədar təşkilatlara müraciətlər olunur, vaxtaşırı bunların mühafizəsi ilə diqqət göstərilir. Və eyni zamanda mədəniyyət müəssisələri, klubların maddi texniki bazasının zənginləşdirilməsi, işinin yüksəldilməsinə rayon rəhbərliyi, Mədəniyyət Turizm Şöbəsinin rəhbərliyi olaraq böyük diqqət və qayğı ilə yanaşılır. Bugün maddi təchizat baxımından 5 ilinə, 10 ilindən müqayisə olunanda görürük ki, çox yüksək rəqəmlər alınır. Həm informasiya texnologiya vasitələrindən geniş istifadə olunması, həm də deyək, müasir tələblərə cavab verən avadanlıqların alınması, verilməsi istiqamətində işlər daim önə çəkilir. Bununla yanaşı, deməli, müəssisələrin təmiri ilə bağlı da yəni vəziyyət çox gözəl idi, çünki artıq 2006-cı illərdən rayonda belə bir ənənə var idi ki, bütün ucqar bölgələrdə də, ucqar kəndlərdə də mədəniyyət obyektləri əsaslı təmir olunmuş vəziyyətdə olmalıdır ki, ictimaiyyət orada xoş məqsədlər üçün, məramlar üçün, tədbirlər üçün yüksək səviyyədə istifadə edə bilsin. Və bu ənənəyə uyğun olaraq hər il ən azı 5-10 mədəniyyət müəssisəsi əsaslı təmir olunub ictimaiyyətə təqdim olunurdu. Təəssüf hissi ilə qeyd etməliyik ki, 2012-ci ildə baş vermiş zəlzələ mədəniyyət müəssisələrinə də ciddi zərər vurdu.
bu zərərin aradan qaldırılması istiqamətində rayon icra hakimiyyətinin, mədəniyyət turizm şöbəsinin imkanları səviyyəsində müəyyən işlər aparılıb, lakin çox sevinclə qeyd etmək istəyirik ki, bugün Azərbaycanda ən gözəl vəziyyətdə qalmış abidələrdən biri olan Zaqatala Tarix Mədəniyyət Qoruğunun yenidən qurulması, bərpası Mədəniyyət Turizm Nazirliyinin deməli hazırladığı tədbirlər planına daxil edilmişdir və ümid edirik ki, tezliklə abidədə əsaslı təmir və yenidən qurma işləri başlanılacaqdır. Və sizin özünüzün də gördüyünüz, şahid olduğunuz kimi qeyd olunan bu abidə Zaqatalanın ən görməli, ən gözəl yerlərindən birində yerləşir və bu abidə şəhərin yuxarı hissəsində yerləşir və şəhərin yuxarı və aşağı hissələrini birləşdirən Zaqatalanın simvoluna çevrilmiş Zaqatala pilləkənləri adlanan abidə 2011-ci ildə təmir olunub, ictimaiyyətə təqdim olunub və qeyd olunduğu kimi 2013-cü ildə Dədə Qorqud meydana əsaslı təmir olunub. Bugün Zaqatalalılar qürurla həmən o ərazidən istifadə edirlər, gələn qonaqlara o istiqamətə gətirirlər və burada çox gözəl, yüksək səviyyəli tədbirlər həyata keçirilir. Azərbaycanda ilk dəfə keçirilən Avropa İrs Günləri tədbirləri məhz Dədə Qorqud meydanı ərazisində keçirilib. Və bugün bu əraziləri, Heydər Əliyev Parkını, Olimp İdman Kompleksi ərazisini, Heydər Əliyev Mərkəzini, bütövlükdə kompleks olaraq bu əraziləri birləşdirib, burada Alban məbədini də təmir olunub, qala divarlarının da əsaslı şəkildə təmir olunub, ictimaiyyətə təqdim olunması, bütövlükdə bu ərazinin bir turizm mərkəzinə, bir turizm istirahət zonasına çevrilməsinə şərait imkan yaradacaqdır. Və qeyd edim ki, həmən adını çəkdiyim bu ərazilər məhz deməli, rayona gələn qonaqların ən çox nəzər diqqətini cəlb edən və çox belə məmnuniyyətlə istirahət etdikləri, gəzdib gördükləri bir məkandır. Və ümid edirik ki, burada aparılan əsaslı təmir işlərindən sonra bütövlükdə bu ərazi təkcə Respublikadan yox, dünyanın hər bir yerindən gələn qonaqların məhz ən çox sevdikləri bir görüşə olacaqdır. Zaqatala rayon Tərk Şöbəsinin müdiri Havil Qurbanov. Ümumili liderimiz Heydər Əliyevin şairsi olan müstəqil Azərbaycan devlətimiz günü-gündən inkişaf edir, günü-gündən qüdrətlənir. Bəlkə Heydər siyasi kursuna sadiq qalaraq ölkə prezidenti Cəlal İlham Əliyev Azərbaycanı son 10 ildə zəngin və qüdrətli bir devlətə çevirmişdir. Bugün Azərbaycan bütün sahələrdə böyük maliyyətlər əldə olunur, Azərbaycanımız günü-gündən inkişaf edir, günü-gündən qüdrətlənir. Bu sahədə təhsil sahəsində böyük diqqət və qayğı hər birimiz hiss edirik. Ölkə prezidenti Cənab İlham Əliyevin rəhbəri ilə və onlarda bölgələrdə yeni məktəb binalarının tikintisi, əsaslı təmir olunması, yeni müasir avadanlıqlar təhsil edilməsi, şagirdlərin pulsuz dərslərin verilməsi sahəsində çox böyük işlər görmüşdür. Eyni zamanda bu payda Zaqatala rayonu da çox böyük bəhrələnmişdir. Mən deyirəm ki, dövlət proqramına uyğun olaraq Zaqatalada onlarla məktəb binası tikilmiş, əsas təmir olunmuş, yeni müasir avadanlıqlarla təhsil edilmişdir. Tikilmiş məktəb binaları ən müasir layihələr əsasında tikilmiş, həmin məktəb binalarında tam olaraq idman zalları, akt zalları, tikiş otaqları, musiqi zalları, eyni zamanda emalatxanalar və sinif otaqları geniş, işıqlı, hər biri müasir şəkildə qurulmuşdur. Eyni olaraq məktəblərdə hər birində böyük, həm bədii ədəbiyyatla, həm dəstliklə çox yüksək şəkildə hər bir şagird təmin edilmişdir. Bu da bizim balalarımızın yaxşı təhsil almasına dövlətin diqqət və qayğısıdır. Mən xüsusilə qeyd etmək istəyirəm ki, siz bilirsiniz ki, Zaqatalada zəlzələ təbii fəlakət hadisəsi baş vermiş və Fövqəladə Hallar Nazirliyi tərəfindən Zaqatalada ölkə prezidentinin diqqət və qayğısı ilə 23 yeni məktəb binası tikilmişdir və 6 məktəb binasında bərpa gücləndirmə işləri aparmışdır. Tikilmiş həmin məktəb binaları ən müasir layihələr əsasında tikilmiş, 9 baldan yuxarı zəlzələ təbii fəlakətə dözümlü, 3 mərtəbəli, 2 mərtəbəli ən müasir avadanlıqlarla təhsil edilmişdir. Məktəblərin həyətləri abadlıq işləri aparılmış, həmin məktəblərin həyətində idman zalları, şagirdlərimizin istirahəti üçün əlavə yerlər, yəni bunlar tam olaraq
mənden yüksek bir zövqlə inşa edilmiştir. Tikinlərdə söz düşmüşsə, bu günləri təmirə ehtiyacı olan məktəbləriniz var mı? Deməli, mən belə deyelim ki, Zaqatalada ümumilikdə 67 ümumtəhsil məktəbi vardır. Onlardan 49-u tam orta məktəbdir, 4-ü ibtidai məktəbdir, 13-ü isə ümumi orta məktəbdir. Bu məktəblər bina içərisində artıq bizim deyək ki, 2 məktəbimizin tikintiyə ehtiyacı qalıb. Harısı 7 məktəbimizin isə, mən deyim ki, əsas təmirə, əlavə sinə otaqlarının tikintisinə və bərpa gücləndirmə işlərinə ehtiyacı qalmışdır. Qalan bütün məktəb binaları tam olaraq, müasir standartlara uyğun olaraq tikilərək bizim ballarımızın istifadəsində verilmişdir. Belə götürdükdə bizim Zaqatalada bugün, biliriz ki, ali təhsil müəssisələrinə qəbul olunan böyük bir ənənə vardır. Yəni, elmə, biliyə, savada üstünlük verilir. Bizim ballarımız dövlətin bu qayğısından çox yararlanaraq öz savadlarını artırması üçün mən deyirəm ki, məktəblərdə çox yüksək maraqla oxuyurlar və kadr potensialı təkcə müəllim sənəti ilə yox, digər sahələrdə də xeyli böyük kadr potensialı vardır rayonun. Bugün məktəblərimizdə bir neçə dağ kəndlərini də belə götürsək, bir neçə fənlər üzrə müəllimlərə ehtiyacımız nəzərə almasaq, kadr potensialı bugün mən deyirəm ki, tam yerindədir. Eyni zamanda biz Təhsil Nazirliyinə müvafiq olaraq vakant yerlər olaraq qədər məlumatlarımızı veririk, müasir qaydalar uyğun olaraq tam savadlı, bilikli müəllimlərimiz Təhsil Nazirliyində imtahan müsabiqədən keçdikdən sonra həm məktəblərdə müəllim adını qazanaraq işləmə səlahiyyətini qazanırlar. Bugün mən deyirəm ki, bizim deməli, vakant yerlərlə bağlı müəllimlərimiz, gənc müəllimlərimiz Təhsil Nazirliyində imtahan verdikdən sonra deməli, dövlətin həmin uzaq kənd məktəblərində işləyən müəllimlərə böyük diqqət və qayğısı vardır. Onları müvafiq istiqamətlər üzrə həm onlara, həmin məktəblər işləri üçün əlavə haqların ödənilməsi təmin olunur. Yəni onlar, mən deyirəm, Nazirliyin əmri ilə bir təyin olduqdan sonra onlara həmin vəsaitlərin ödənilməsi haqqında Maliyyə Şöbəsində biz məktubla müraciət edirik. Gənc müəllimlərimiz işlədiyi, yəni aqlada görə aldıqları əməklə əlavə dövlətin qayğısı ilə uzaq kənddə məsafədən asılı olaraq əlavə güzəşlərlə də əmək haqqı alırlar. Bu da onların həmin məktəblərdə, uzaq kənd məktəblərində işləməsi üçün həvəs yaradır. Deyəlim ki, bugün məktəblərimizdə biliriz ki, artıq 1-ci, 6-cı sinirlərdə artıq kulikulumdan dərslər tədris olunur. Mən deyəlim ki, bugün bizim bağlarımızın yəni bu kulikulumda tədris almaları çox böyük əhəmiyyətlidir və bu bizim bağlarımızın həm sərbəst fikir yürütməyinə, həm mən deyəlim ki, sərbəst işləməyinə, şagirdlərimizin fəallığına, müəllim-şagird münasibətlərinin yaxşılaşmasına, eyni zamanda bir mövzu ətrafında şagirdlərimizin müxtəlif fikirləri yürütüb və ümumi şəkildə bir şəkildə gəlməsi, kollektivçilik şagirdlər arasında, şagirdlər arasında sərbəst fikir yürütmə, şagirdlər arasında mən deyərim ki, hər bir şagirdin həm deyək ki, təlif olunan mövzuya yaradıcı şəkildə yanaşması, eyni zamanda hər bir bütün şagirdlərin dərs fəaliyyətində birgə fəaliyyət göstərməsi üçün əhəmiyyətlidir və bugün bizim şagirdlərimiz deməli, bu sahədə mən hesab edirəm ki, daha fəaldırlar, daha yəni tədris prosesində mövzunu qavramaq üçün daha böyük stimul yaranır. Yəni qruplar şəklində, ayrı-ayrılıqda şagirdlər öz fikirlərini sərbəst yürüdür və mövzuya şagird özü yaradıcı şəkildə gəlib çıxır. Bunun əhəmiyyəti budur və eyni zamanda mən deyərim ki, bugün rayonumuzda Təhsil Nazirliyi tərəfindən biliriz ki, bütün hər bir ildə kulikulumla bağlı müəllimlərimiz müvafiq sertifikatlar alırlar, müəyyən treninglərdən keçirlər və bu treninglərdən keçmiş müəllimlərimizə çox mütəxəssislər, yəni onlara tam olaraq sertifikat verənə qədər çox böyük məşğələlərdə bütün yəni kulikulumla bağlı şagirdlə necə yanaşmaq olduğu, dərsin necə təşkil edilməsi haqqında ətraflı məlumatlar verirlər və bugün bizim özümüzün təhsil şöbəsində xüsusi bir ən güclü müəllimlərdən ibarət olan kulikulum şuramız var. Həmin deməli müəllimlər yığılır. Bir yerdə hər hansı bir mövzu üçün təhlillər aparılır və yerlərdə onlar seminarlar keçirir və çalışırıq ki, bizim ilk növbədə şagirdlərimiz Azərbaycan torpağını, Azərbaycan vətənini sevsinlər, dövlətçiliyi prinsiplərini aşılasınlar, vətənimiz üçün layiqli vətəndaş kimi yetişsinlər. İkinci məsələmiz isə bizim savadlı, bilikli, elmli bizə şagirdlərimizi yetişdirməkdir. Əqli, fiziki qüsuru olan şagirdləriniz var mı? Bunların tərbiyəsi müəllimlərlə məşğul olur mu? Rayonumuzda hal-hazırda 147 nəfər mənim əqli cəhətdən qüsurlu uşaqları vardır. Onların hər birinin ailəsində biz
şəxs olaraq görüşmüşük, hər bir valideynlə biz söhbət etmişik. Həmin şagirdlərin xəstəlik dərəcələri, deməli, rayon mərkəzi xəstəxanası mütəxəssislər tərəfindən müəyyənləşdirilir. Biz ki, fərdi uşaqlarla işin aparılması üçün deməli, ilk növbədə onların xəstəliklərinin əqli və yaxud fiziki qüsurlu uşaqlar ayrılıb seçilib. Onlar xüsusi proqramlar vardı təhsil edilməsi üçün. Həmin proqramlarla onlar evdə fərdi məşğul olurlar və biz çalışırıq ki, orada mütəxəssislik müəllimləri dəvət edək və o uşaqlarla, o bizim bağlarımızla, şagirdlərimizlə təhsil davam etdirsinlər. Bu, doğrudan da bugün bizim hər bir şagirdimiz, müstəqil Azərbaycan memarı və qurucusu olan Ulan Dərimiz haqqında deyək ki, böyük biliklərin malik olması, bu işi öyrənilməsi vacibdir və eyni zamanda bugün məktəblərdə Ulan Dərimizin keçdiyi həyat yolu ilə bağlı, eyni zamanda müxtəlif tədbirlərdə, bayram günlərində inşa, rəsim, yazı, müsabiqələrin keçirilməsi, dəyərli məsələlərin keçirilməsi, disputların keçirilməsi biz hər bir məktəbdə təşkil olunur. Şagirdlər sevə-sevə Heydər Əliyev ilsini öyrənirlər və bu işdə mən deyərim ki, şagirdlərin özlərinin xüsusi marağı da vardır. Çünki onlar bir top vətənin memarı və qurucusu olan Ulu Öndərin sevgisi və Ulu Öndər haqqında o həyat və fəaliyyətini öyrənmək bizim şagirdlərinin böyük arzusudur. Siz bilirsiniz ki, artıq Heydər Əliyev mərkəzləri fəaliyyət göstərir hər bir rayonda. Bizim şagirdlərimiz Heydər Əliyev mərkəzləri ilə çox sıx əlaqədədirlər. Heydər Əliyev mərkəzlərində, muzeydə Heydər Əliyevin həyat və fəaliyyətini öyrənirlər. Və bilirsiniz ki, hal-hazırda Heydər Əliyev mərkəzlərində yuxarı sinifin 11 sinif şagirdləri müxtəlif Heydər Əliyev ilsinin öyrənilməsi haqqında mövzularla tədris olunur. Mən deyirəm ki, artıq biz 600-dən yuxarı 11 sinif şagirdimiz Heydər Əliyev mərkəzində həmin dərslərin dinləyicisi olublar. Bu işlər bu günə davam edir. Deməli, həftənin hər günü qrafik əsasında bizim şagirdlərimiz dərsdən sonra Heydər Əliyev mərkəzinə gedirlər. Orada bizim qabaqçıl təcrübəli müəllimlərimiz onlara Heydər Əliyev mərkəzində müasir texnikalar vasitəsilə, İKT vasitəsilə həm filmlərin nümayiş etdirilməsi, müxtəlif sərgilərə baxılması, dərs kitablardan istifadə edərək onların Heydər Əliyev həyat və fəaliyyətinin öyrənilməsi və eyni zamanda Azərbaycan dövlətinin Heydər Əliyev rəhbərlik etdiyi bütün dövrlər ətrafı təhlil olunur. Bizim şagirdlərimiz də mövzuları izah etdiyi zaman bunu hiss edirik ki, onlar hər biri Heydər Əliyev ilsini öyrənməyə, mən deyirəm ki, çox böyük məhəbbətlə yanaşırlar və onların hər biri dərslər qurtardıqdan sonra, o tarix dərslərindən sonra, həmin dərslərdən sonra çox böyük ətraflı suallarla bizə müraciət edirlər və hiss edirik ki, bu dərslərin əhəmiyyəti böyükdür. Hər bir şagird həmin dərsdən çıxdıqdan sonra onların qəlbində vətən sevgisi, dövlətə olan sevgi, Ulan Dərinə olan sevgi, Azərbaycan dövlətinin qorunması, saxlanması uğrunda vətənpərvərlik ruhu daha da güclənir, daha da artır. Leyla Seydəliyeva, Zaqatala rayon mərkəzi xəstəxanasının baş həkimi. Son illər ərzində ümumiyyətlə Zaqatalada rayonda çiçəklənmə, yəni həmin o çiçəklənmə səhiyyə sisteminə də şamil olub. Burada bütün deməli müasir standartlara cavab verən müalicə diaqnostika mərkəzi əhalinin istifadəsinə verilmişdir. 2009-cu ildə mərkəzi rayon xəstəxanası əsaslı təmir olunmuş və müasir avadanlıqla təchiz olunmuşdur. Bundan savayı bizdə bütün standartlara cavab verən Ağciyər Xəstəlikləri Xəstəxanası əhalinin istifadəsinə verilmişdir. Bir sıra kənd həkim məntəqələri təmir olunmuş və ya yenidən inşa edilmişdir və hal-hazırda əhaliyə xidmət göstərir. Kəndlərdə deməli tibb məntəqələri və həkim məntəqələri fəaliyyət göstərir. İstənilən anda da ora biz lazım olan həkim briqadası əzam olunur və bir qrup xəstələr yerində müayinə olunur. Məsələn, mən nümunə kimi bizdə deməli bu göz oftalmoloji xidməti və nevroloji xidmətlə bağlı biraz əhalinin çoxlu müraciətləri olmuşdu. Buna görə də müəyyən günlərdə bizdə həkim oftalmoloq və nevropatoloq kəndlərə əzam olunur və orada yerində müayinələr aparılır. Bizdə burada ana ölümü olmamışdır cari ildə. Bir perinatal ölüm baş vermişdir. O da 32 həftəlik hamiləliklə əlaqədar təhlil olunmuşdur bu hadisə. Bizdə yəni hələ çox məntəqələr var ki, hansı ki təmirə. Çünki onlar, belə deyək ki, məşidin binasında, məktəbin binasında və yaxud hansısa bir yaşayış sahəsində yerləşdiyindən onların hamısının təmirə və yenidən qurulmaya ehtiyac var. Zaqatalla səhiyyəsində kadr çatışma var mı?
Bəli, bizdə müəyyən qadr çatışmazlığı. Mən bir nümunə kimi onu deyə bilərəm ki, bizdə Həddə Mərkəzi Rayon Xəstəxanasında müalicə işləri üzrə müavin pozisiyası vakantdır. Bundan səvayə bizdə 3-4 həkim mamaginekoloq vakantdır. Bir otolaringoloq vakantdır, kardiyoloq vakantdır. Yəni bizim gənc kadrlara böyük ehtiyacımız var. Çünki demək olar, cavan kadrlar rayona işləməyə gəlmirlər. Burada bizdə hardasa yaşlı nəsildir, orta yaşlı nəsil həkimləridir. Cavanlar azdır. O da problem yaradır. Sonra dar mütəxəssisli ixtisaslara bizim tələbatımız var. Əhali bir də görürsünüz, vaxtında özü müraciət eləmir. Xəstəlik artıq xroniki hala keçəndə və yaxud ağırlaşmış mərhələdə gəlir, xəstələr müraciət edir. Əlbəttə ki, xəstə vaxtında müraciət eləsə, daha ixtisaslı, daha səviyyəli yardım alar və xəstənin xroniki mərhələsinə keçməsi aradan qaldırılar. Bütün Respublikada olduğu kimi 17 fevral 2014-cü il tarixdən bu kampaniya start verilmişdir. Bizdə rayon əhalisi, hansı ki bu müayənəyə cəlb olunacaq rayon əhalisi müəyyənləşdirilmiş. 123 min əhalidən təxminən 90 mini bu 18 yaşdan yuxarı əhali təşkil edir. Bu əhali qrupudur, kontingenti də mövcud olan böyük 5 tibb müəssisəsi arasında bölünmüşdür. Burada deməli Mərkəzi Rayon Xəstəxanasının konsultativ poliklinika şöbəsi, müalicə diaqnostika mərkəzi və bizim 3 kənd sahil xəstəxanaları. Deməli hər bu müəssisəyə hardasa bir 18-20 min əhali bölünmüşdür. Deməli bu əhali kontingenti də yerli icra hakimiyyəti orqanlarının köməkliyi ilə deməli tibb müəssisələrinə cəlb olunur. Bizdə hal-hazırda hardasa 1600-ə yaxın qeydiyyatda olan endokrinoloji şəkərli diabet xəstəsi var. Onlar bizdə mütəmadi olaraq glukometrlərlə və şəkəri deməli azaldan dərmanlarla təmin edilir. Sözsüz ki, müəyyən hallarda problemlərimiz olur. Bir də görürsünüz, yəni yeni qeydiyyata götürülmüş xəstələrlə bağlı onların glukometrlə təchizatında, dərman təchizatında problemlər olur. Onu da biz çalışırıq, qısa müddətdə aradan qaldırırıq. Vəzifələrimiz çoxdur. Hər zaman biz çalışmalıyıq ki, əhalimiz də razı qalsın. Əsas da məqsədimiz odur ki, xəstələr vaxtı-vaxtında müalicə olunsun, ümumiyyətlə xəstələnmə halları azalsın və əhalinin səhiyyə ilə bağlı problemi nə qədər az olsa, bir o qədər də yaxşıdır.